məsuliyyətim odur ki, müxalifətin laf başında dayansa, lider kimi millət onu seçə bilər. Dəstəkləyirsiniz? Bəli, bəli, əlbəttə ki. O kişi adamıdır. Hər hansı bir partiya yaratsa üzv olarsınız? Mütləq. Canla başına. Mən o lider görmək istəyirəm. O kişi müxalifətin başçısı. Dabit Səhiyyə Naziri Əli İnsanov həbsdən çıxdıqdan sonra siyasi fəaliyyətə başlamaq istəyir. Bəs görək Bakı sakinləri bu haqda nə düşünür? Adı o Alkaşın biridir. Bəli, Əli İnsanov, yox bilmirəm, Əli İnsanov haqqında sual edəcək. Mən Əli İnsanovu nə edirəm? Həbsdən çıxdıqdan sonra siyasətə qayıtmaq istəyir. Buna münasibətiniz necədir? Onun şəxsi işidir. Buna münasibət bildirəm. Münasibət necə bildirir? Mən onu tanımıram, bir şey eləmirəm. Siyasətə qayıtması necə yəni dəyərləndirir? Tanımadığım adam üçün mən nə fikir verirəm? Düzdür. Özü bilər, onun şəxsi işidir. O şəxsi işə münasibət bildirmək tanıdığın adam üçün bildirə bilərsən. Şəxsi münasibətim olmayıb axı onunla. Sonra keçmiş işlərin necə? Keçmiş işlərində mənim nə xəbərim? İndikiləri özləri məni tanımır, mən onlardan tanıyım. Mən Respublikada yeganə adamam. Nə ilə bağlı? Nə ilə bağlı? Azərbaycanın azadlığı uğrunda, müstəqilliyi uğrunda, torpaqlarının bütövlüyü uğrunda, suverenliyi uğrunda. Bu ilə bağlı. 90-cı il yanvar hadisələrində tankı vuran zabitəm. Azərbaycanı bayaq dedim, 8 genosiddən qırğından qutarmışam. Krasnovodsk şəhərində Times qazetinin baş redaktoru mənə qeydi, dedi ki, sən bilirsən, nə eləmsən, belə baxdım üzünə, Rusya dedi. Mən də cavab verdim ona, o vaxt Rusya cavab verdim ona ki, dedim, mən nə eləmişəm. Dedi, sən milləti qırğından, genosiddən qutardın. Və kimdir günahkar bu milli qırğınların başlanması nəticəsində? Qeydim, dedim ki, SSR xalqlarının düşməni Qarbaçov. Dedi, nə üçün? Dedim, Daşkənd, Almata, Riga, Tbilisi, indi Bakıya qarşı milli münasibətlərini ermənilərin bizim üstümüzə qaldırırlar. Münasibətim odur ki, müxalifətin laf başında dayansa, lider kimi millət onu seçə bilər. Dəstəkləyirsiniz? Bəli, bəli, əlbəttə ki. O kişi adamıdır. Hər hansı bir partiya yaratsa üzv olarsınız? Mütləq. Canla başına. Mən o lider görmək istəyirəm. O kişi müxalifətin... Mən... Əli İnsanov bu müxalifətə lider olaraq görürsünüzmü? Xeyr. Nəyə görə? Qətiyyət, Qarbat, Magiles, Pavit. Müxalifət lider mən olum, mənim kimi olan olmaz. Onlar öz işlərini gördülər və başımıza nə oynaşdılar, yaxşıdır. Həmən YAP partiyası onları yaratmamış bəgə. Başqa sualı keçir. Elə siz, buyurun. Bəs ki, belə deyək də, o partiya yaratsa, ona üzv olarsınızmı? Qətiyyən yox. O axsaqqal kimi yalnız məsləhət verirdim. Bunlara? Yaxşılır. Kim o, laf kim olur olsun. Yatıb içəridə, özləri də səhiyyəmizə pis olsan biri də odur. Yəni, mən demirəm, insan deyək edə acıqdırıb qisas hissi ilə gəlir. Belə siyasət olmur, gəlim kiminəcə, qisas hissi aparım. Axsaqqalsan ölkəmizin qomusu pis kökə. Gəlin, oturun, nə eləmişsiniz cəhənnəm, bağışdan xalqımızsızlar. Amma bu şəkildə yox, gələcəyəm, partiya yaradacaq. Nə partiya, 70 yaşım var. Sən ya bir 10 dəyilə oturasan, təzədən başqa partiya yaradırsan. Qisas hissi ilə siyasətdə gəlmək olmaz. Biz hakimiyyəti sülh yolunə ötürmə variantını öyrənməliyik. Bu da bu çatmır. Bu ölkə bizimdir də, kimindir? Nə müxalifət? Hamı bir-birini tanıyır. Qohum əqrəb adamı. Dediyim kimi keçmişdə və hamısı qudu olub, bir qız verir, bir qız alır. Olmaz. Yəni siyasətdə mən öz fikrimi söyləyirəm. Əlbəttə ki, o gələcək öz tərəfdarları az döyür. Yerribazın yekəsi odur. Traktorisi nazirliyin odur. Cəmaat bilindi ki, başqa cəmaat deyir, yeni nəsil yetişsin kimi gənclər yetişib. Görürük də nə qədər olar bir qrup quldur, hamısını çaftalayırsın. Hansı nazir gəlir, altından milyard keç. Ortada nədir? Kimi tutmursan? Eldar Mahmudovu tutmursan? Onun üzərində 20 dənə general gəlir, düzdür? Və yaxud da digər məsələlər, yəni cəmaatımız kifayət qədər siyasi ağırlıdır, özə biz gözəl millətik. Sadəcə istəmirəm mən, Əli İnsanov kimi insanlar bizim lider olsun. Bəsdir. Eşək batır bir yerə, ikinci dəfə getmir ora. Əlini gördük də. İndi nə edəcək o? Heç tanımıram vallahi. Daha var tanıyırım, indi həs. Hamı sürür, çıxır. Olar. Lap prezident olar onu. Prezident olar? Hə, hə, hələ üçün indiki zamanda da hər şey ola bilər. Hələ mənə də prezident qoysalar, istəyər. Ölməsə buracaq. Hər şey ola bilər, hər şey. Desən, öldürüldün, inan gəl. Nə müxalifət var indi bizdə. Qondarımız yalana düzəldə bilərdin hamısını. Tutmaz zanar ki, mən dün dediyimə görə. Yox, yox, tutmaz. Tutmaz da. İndi müxalifət var, hamısı qondarma şey. Yalan falan. Xarıza, xarıza var, yox, qozarmlar yox. Xarıza varsa bizdə də yalana dövdürəsin. Bizdə də müxalifət var, müxalifət var. Hamısı iqtidardır, hamısı. Yox,
Neyə görə? Çünki o yeki xanalıq edir. Həmişə yeki xanalıq edibdir, indi də edir. Mən də özüm də qərbi Azərbaycandanam, mən bəyənmirəm ki, bəyənmirəm. Kişidə, insanda bu nazir olur. Bir əqidə olar. Lazım da yox. Sırf sabah olur. Bəli. Çox sağ olun. Sağ olun. Bəli. Başqa deyəcəyiniz var? Yox. Sağ olun. Mən pensioner adamım, nə deyəsə olar. Amma prosto onun dediklərini yenə deyirəm. Mən özüm bildiyimi bildirəm, mən bir qohumum işdir, o eksplinatlı balinçanın yanındakı bütün o teritoriyan olsa. Baxır kütləvi ictimaiyyətin, nətə deyək, cəmiyyət hara yaxşılığa doğru. Bəs bir şey soracaq. Əli İnsanov həbsxanadan çıxandan sonra dedi ki, mən müxalifətə keçirəm və yeni bir partiya yaradıram. Siz bununla hansı fikirdəsiniz? Necə düşünürsünüz? O partiya yarada bilərmi? Tək mənim fikrimlə deyir ki, cəmiyyətin fikri var. Mən insan hüquqlarına hörmətlə yanaşan adamım. Konstitusiyanın verdiyi hüquqlardır. İstənilən adam istənilən cəmiyyətdə birləşə bilər, ətrafına adamlar toplaya bilər. İstədiyi, yəni qanun çərçivəsində hərəkətləri edə bilər, partiya da yarada bilər, bu öz daxili işidir. Aydın bəy, siz hər hansı bir partiyanın üzvüsünüz? Yox, heç bir partiyanın üzvüsünüz. Əli İnsanov partiya yaratsa, qoşularsınız mı? Yox. Çünki indiki partiyalarda mən heç nə gözləmirəm. Çox gözləmişik vaxtında. 25 ildir, neçə ildir. Heç bir hərəkət yoxdur bu partiyalar, ancaq özləri özlərini saxlamaqla məşğuldurlar. Ortada olsunlar, gündəmdə olsunlar. Mən onlardan heç nə gözləmirəm. Özümə siyasətlə məşğul olmuram. Vaxtı danışmaq? Bilmirəm, o barədə. İncimiyim, yox. Mənim siyasətdən başım çıxmır, hər bir üçün o gəlsin. Gəl, mən tələsirəm. Gəl, mənim siyasətdən başım çıxmır. Oldu. Deyənmərəm, cəzası lazım idi ki, alıqdır. Bu da münasibətiniz. Onun üst fikridir. Üst fikridir, əgər istəyir olsun da. Bəs hər hansı bir partiya yaratsa, ora üzv olarsınız mı? Ümumiyyətlə, mən heç bir partiyanın üzvü deyiləm. Hansı kanaldır? Kanal 13-dür. Təzə kanaldır. Sizin kanalınızı təbrik edirəm. Çox sağ olun. Sağ ol. Bizim xalqımız şən olsun, bayramımız mübarək olsun. Bu bayramı Qarabağda, Şuşədə, bütün Allan rayonlarda keçirək. İnşallah. Çox sağ olun. Buyurun. Sizə bir sualım var. Sabit Səhiyyə Naziri Əli İnsanov siyasətə qatılacağını deyibdi həbsdən çıxdıqdan sonra. Buna münasibət bildirərdiniz? Mən nə də bilirəm. Şonan dostum. Mən odur ki, mən bilmirəm. Siyasətdən bizim başımız. Siz hər hansı bir partiyanın üzvüsünüz mü? Xeyr. Nə üçün? Nə bilim? Olmamışam. Neytir alam. Polis işçisi olmuşam 46 il. Ona görə də ki, biz xalqın adamıyıq. Xalqı qoruyanıq, bizim cənab nazirimiz sağ olsun, özü də deyir, xalqı möhkəm qoruyun, indi mən qorunmuram, pensiyadayım.